Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışı 27 sentyabr anım gününə həsr olunub. Bu mövzuda studiyamızın iki qonağı var, qonaqları təqdim etmək istəyirəm sizə. 3-cü qrup Qarabağ Əlili, tank komandiri Gizir Damil Şirinov, 3-cü qrup Qarabağ qazisi Əlili Kənan Quliyev. Gizir Kənan Quliyev studiyamızın qonaqlarıdır. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun, təşəkkür edirik. Çox təşəkkür edirəm sizə, vaxt ayırıb gəldiyinizə görə. Özünüzü necə hiss edirsiniz studiyamızda? Yaxşı, bizim üçün bura doğma bir məkandır, hər zaman kimi. Təşəkkür edirik, çox-çox təşəkkür edirik sizə. Keçid almaq istəyirəm icazənizlə dərhal suallarımı, Ramin bəy. Döyüşün başlanmağı elan olunduğu zaman haradaydınız, nə inirdiniz və necə bir reaksiya oldu ilk olaraq sizdə? Qatılma qərarı necə gəldiniz? Bir azərbaycanlı olaraq biz onsuz da bunu döyüşün hər gün, hər saat gözləmişik, 30 ildir. Sağ olsun, ötürən prezidentimiz Azərbaycan ordusuna döyüşə əmri verdi. Bu, bizə döyüşə əmri verilməmişdən qabaq, hər insan üçün də bilirdik ki, biz bizim cənab generalımızı Polad Həşimovun şəhid olmaq bir ay ondan öncə şəhid olmuşdu. Həmən zaman bizim yığılmağımız, kütləyən bir yerə yığılma Azərbaycanlı bir daha həqiqətən bizim döyüş ruhda dayanmağımız və bizim qardaşlarımızın qisas almağı anı tam yaxınlaşdığını biz onda artıq bilirdik. Və həmən gündən, həmən saatdan cənab generalın dəfnindən sonra bütün Azərbaycan xalqı birbaşa, necə ki, cənab prezidentə müraciət etdi, biz də onların içində idik. Müraciət etdi, həmən an, həmən gündə verilən əmrdən bir neçə saat sonra mən də özümə aid olan, hansı ki, haradakı, ünvandakı qeydiyyatdayım, görəm bu əranını. Hərbi komissarlara müraciət etdim, bir kadr bu tankçı olduğuna görə, tank komandir olduğuna görə ki, bilirdim ki, bizə ehtiyac var və hər bir Azərbaycanın kişisi olaraq mən də vətən borcumdur ki, borcu yerinə getirim. Sağ olsunlar. Qeydiyyatı aldılar, dedilər, gözləyin zamanında, döyüş başlayan zaman biz sizə çağırış verəcəyik, gedəcəyiz. Ondan bir neçə vaxt sonra müharibə artıq başladı. Bizim Azərbaycan rəşadətli ordusu böyük bir sücaət göstərdi, oynayan səddini açdı. Bizim tankçılarımız çox böyük, bir ağır keçməz bir haradakı onu heç kim düşünə biləcəyi qədər də asan deyil ki, o səddi aşmaq. Çünki 30 ildir düşman orada hər bir istifadə etmişdi də o gücündən ki, heç kim bərkitmisin, keçməsin. Hünkərlər yaratmışdı, vallar yaratmışdı ki, val döyüşdü onlar, bildir onlar nə deməkdir. Şükür olsun ki, sağ olsunlar. Mən də çağırışımı, xaişimi qəbul etdilər. Dərhal da məni hərbi komissarlara dəvət edib, lazım olan məntəqəyə göndərdilər. Mən döyüş yolunda orada başladım. Kənan bəy, istəyərin bu suala siz də cavab verəsiniz, zəhmət olmasa. 27-ci günü mən hərbi xidmətdə idim. Bildiyiniz ki, mən hərbi qulluqçu olmuşam. Hərbi qulluqçu olduğum üçün də mən hərbi xidmətdə idim. Elə biz demək olar, bizə tapşırıq verilmişdi ki, artıq gücləndirmə rejimdə idik. Çünki hər dəqiqə, hər saniyə düşmən tərəfindən hər hansısa bir baskı ola biləcəyi tapşırıq verilmişdi ki, yəni ona görə də biz artıq Ponlu bayabı gözləyirdik. Yəni biz buna gözləyirdik ki, bu hadisə hər an başlaya bilər. Biz neçə illər idi, sözünü açıb belə deyək də, mən özüm silahlı qüvvələrdə uzun müddət gizir rütbəsində xidmət eləmişəm. Əlimiz ümumiyyətlə silah tutan gündən bəri bizim hamımızın arzumuz, istəyimiz idi ki, yəni komanda verilsin və o komanda əsasında da biz gedək, işğalda olan torpaqlarımızı işğaldan azad edək. Sadəcə olaraq bunun uzun müddət çəkməyinin səbəbi o oldu ki, bizim ordumuz da var idi, gücümüz də var idi, silahımız da var idi, hər bir şeyimiz var idi. Sadəcə olaraq Cənab Ali Başkomandanımız istəmirdi qan tökülsün. İstəyirdi ki, bu sülh yolu ilə həll olunsun və artıq Polad Həşimovun şəhid olmağı Cənab Ali Başkomandanımızı da əsəbləşdirdi, qəzəbləndirdi və fikirləşdi ki, xeyr, bunlar xoşa xoşluqla, sülh yolu ilə bunu istəmirlər. Artıq biz öz bildiyimizi eləməliyik. Və öz bildiyimizi elədik, şükür Allaha, Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin, ailələrinə səbir versin, qazilərimizə şəfa versin və bugünkü gündə biz artıq qalibik, bunu da bütün dünya bilir.
Bugünün tarixi önəmi barəsində nə düşünürsünüz Ranın? 30 minlə yuxarı şəhid var. Biz tarixə baxsaq, 90-cı ildən bura biz hər zaman şəhid vermişik. Bəli. Hər 30 ilində, öz ilində, hər ayında elə olmuyor ki, düşmən bir təxribat törətməz. Bu bizim üçün bir necə deyə, anım ayıdır. Bizim üçün şəhidlərimizin anılmasıdır. Bizim hər zaman, biz nəinki bugünkü gün, biz hər ay biz şəhidlərimiz, hər gün şəhidlərimizi anmalıyıq. Çünki bizim bir daha deyirəm ki, o prezidentin deməyə kimi ki, dünyada hər şey ola bilər. Biz çox güclü də ola bilərik, amma döyüşü bir əskər, bir zabit qalib gəlib döyüşdə. Onların barmaqları tətikdə olubdur. Onlar peşəkarcasına bu keçirə bilməməz olan bir sərhədləri keçdilər. Bu döyüşlərin, döyüşün başlanmasının ümumiyyətlə gedişatının xalqa necə bir təsir oldu? Necə müşahidə edirdiniz? Siz ümumilikdə sonrasında müşahidə edirdiniz, yoxsa gedə-gedə buna vaxt olurdu mu? Məncə düşünürəm ki... Siz nətərdir? Burada bizi qıraqdan o qədər bizə təpki var idi ki, bizim dövlətimizə ümumi təpki var idi ki, hər zaman heç kəs düşünə bilməzdi ki, biz nələrsə qadirik. Bunu heç kim bilmirdi. Amma heç kim başa düşünmürdü ki, biz 30 ildir həmi döyüş yollaşım dediyi kimi səbr edirdik ki, qan tökülməsin. Amma onlar da düşünmürdülər ki, biz hazırlaşırdıq. Bəli. Azərbaycan ordusu hər zaman hazır olubdu. Azərbaycan ordusunun birincisi döyüşə başlamaq üçün biz keçmişə baxsaq 90-94-cü illərdə hansı vəziyyətdə ordumuz olub, bugünə baxsaq hansı vəziyyətdə ordumuz. Bəli. Ordumuz tam modern formasında hazırlanmışdı. İqtisadiyyatımızı prezident daha da yüksək səviyyədə çatdırdı. Ordumuzun maddi təminatını yüksək səviyyədə çatdırdı. Müasir silahlar alındı və müasir silahlar alınıla bilər. Müasir silahları idarə etmək üçün şəxsiyyətə zaman lazım idi ki, bu şəxsiyyət bu zaman öyrənsin və sabahların düşmənin qarşısını büdürəməz. Həqiqətən bu yüksək səviyyədə təlimlər, dərslər, hərbi akademiyalar, peşəkar zabitlərimiz, bizim peşəkar zabitlərimizin ən gözəl üstünlüyü oradaydı ki, heç bir komandir, brigada, heç bir general bizə arxadan demirdi ki, irəli. Bizi çağıran hər bir komandir öndə deyirdi ki, arxamıza gəl, filan istiqamətdə gəl. Belə bir ordu heç vaxt uduza bilməzdi. Bəli. Azərbaycan xalqının vəhdəti bir olmağı, dəmir yumruq kimi, necə ki, cənab prezidentin ətrafında birləşməkləri. Bəli, biz onu hiss edirdik müharibə zamanı. Nədən hiss edirdik? Bizə gələn adi birinci sinifdə oxuyan bir uşağın bir məktubu gəlirdi. Şəxsən mənim özümə gəlib birinci sinifdə oxuyan bir uşağın məktubu. Sovqat gəlib. Döyüş bölgəsinə, qaynar döyüş bölgəsi, müharibə getdiyi zaman ora karopkalar yəyirdi. Bir də ki, analarımız, bacılarımız, nələrimiz bizə çörəyəsi yeməklər cəldirdi. Azərbaycan ordusu tam təminatla təmin olurdu, amma bu yeməyin, bunun bizə çatmağa, bizə gəlməyi, bu əskər üçün bir dayaq idi. Bu əskər həmi düşünürdü ki, evində ailəsini qoruyan kişi gedir ailəsini qorumaq. Demək, bu ailəsini də həmi dövlət sahib çıxıb, həmi xalq sahib çıxıb. Çünki bizim tanımadığımız adamlar biz döyüşdən gəldikdən sonra soruşuruq, bizim evlərimizi ziyarət ediblər, bizim ailələrimizdə olublar. Nədir bu? Bu vəhdətdir, bu birlikdir. Bu belə bir ordu heç vaxt uduza bilməzdi. Əgər birinci sinif uşağı döyüş bölgəsində döyüşən bir əskər üçün məktub yazırsa, deyirsə əskərəmi, mən bilirəm sən mənim üçün döyüşürsən. Bu əskərəm üçün bu dünyada bundan gözəl ola bilməzdi. Bir qoca nənə, ağıl bir nənə gedir öz pensiyasından pul ayırırsa orduya, yemək ayrılsa, yemək göndərirsə, Azərbaycan ordusu heç çox məğlub ola bilməz. Biz heç çox məğlub. Bizim babalarımız, dədələrimiz də birinci Qarabağda məğlub olmayacaqdır. Onlar biz ətdən səfər oldular Azərbaycanı o vəziyyətdə zülümlə saxladılar. Çünki onda indiki model ordu yox idi. Onlar öz güclərini bizi zülümlə 20% torpaqdan sonra imkan vermədilər ki, axırda düşmən bizi tapdalasın. Onlardan böyüyən uşaqlar, onlardan necə deyək, timsalında olan uşaqlar necə olmalıydı? Biz yetişdik, bizi yetişdirdilər, bizi hazırladılar, bizi peşəkar bir ordu sıralarına xidmət etməyə dəvət etdilər və biz də nəticəsində bütün şükür Allaha ki, Azərbaycan olaraq bütün dünyada biz sözümüzü deyirik. Kənan bəy, hansı istiqamətdən inşə olaraq başlanmışdı döyüşlər siz olduğunuz bölgədə? Mən olduğum bölgədə biz ilk dəfə Xocavənd istiqamətindən döyüşə başlamışıq. Xocavənd istiqamətindən başlayıb gəlmişik Füzuli istiqamətinə və hansı gün, hansı saatlar idi təxminən siz döyüşə başladığınız zaman? Biz ümumiyyətlə ayın artıq 26-cı günü hazır idi hər bir şeyə. Yenə deyirəm, mən ön xəttdə olduğum üçün uzun illər ön xəttdə xidmət eləmişəm.
Yəni ön xətt bilirsiniz də, yəni düşmənlə artıq sərhəddir. Yəni 70 metr, 100 metr, 150 metr məsafələrdə olan bir bölgədir. Mən o bölgədə olduğum üçün biz demək olar ki 7-24 ilə düşmənlə belə deyək müharibə şəraitində olmuşuq. Onun üçün də biz artıq səngərdəydik demək olar ki və gözləyirdik ki komanda verilsin. Hansı ki komanda əsasında biz irəliləyə bilək. Xocavənd istiqamətindən biz başladıq və oradan Xocavənddən bilirsiniz biraz yüksək olduğu üçün o istiqamətlər oradan biz cəhd edib itki verməmək üçün artıq Füzuli istiqamətindən yönəldik və Füzuli istiqamətindən döyüşə daxil olduq. Neçə gün davam etdi sizin döyüş? Mən o... ayın 27-sindən 2-sinə kimi döyüşdə olmuşam. Ayın 2-si günü yaralanıb. Düzdür, 2-si gününə kimi 1-2 dəfə yüngül yaralanmışam. 2-si günü yaralanıb təxliyə olunmuşam. Yaralanma hadisəniz xatirinizdədirmi? Bəli, biz ayın 2-si günü bizə tapşırıq verildi ki, hansı ki bizim alacağımız bir böyük mövqe var idi, o mövqeyi götürməli idik. Biz, mənim bölük komandirim var, adını çəkmək istəmirəm, hansı ki qəhrəman bölük komandirlərindən biridir, hal-hazırda da xidmətdədir, belə deyək də, mən məxviçiliyi pozmamaq üçün notar familiyasını çəkmirəm, hal-hazırda özü də xidmətdədir, yəqin ki, məni izləyəcəkdir. Yəni, bugünkü gündə bizim burada oturub sizlə bu reportajı verməyimizin səbəbi bizim bölük komandirimizin göstərdiyi ağıllı taktikaların sayəsindədir. Çünki onun o qədər gözəl taktikalar işlədirdi ki, itki vermədən irəliləmək, yəni bu hər bölük komandiri bunu bacarmırdı. Bizim bölük komandirimiz həqiqətən çox zirih və vaxtında qərar verə biləcək bir insan idi. Biz axırıncı gün bizə tapşırıq verildi, mən yaralanan günü. Mənim tağım komandirim var idi, o da hal-hazırda qazidir. Üçüncü qrup əlirdi, mən Fuad. Ondan sonra mənim manqa komandirim var idi, Baxşov Zülfü, hansı ki Baxşov Zülfü Azərbaycanda yeganə qazilərdəndir ki, 6 snayper gülləsi və 3 qəlpə nəticəsində saatlarla neytralda, belə deyim, ateş altında qalıb və oradan təxliyə olduqdan sonra sağalan qazilərdəndir. Yəni biz üstümüzə düşən, boynumuza düşən borcu layiqincə yerinə yetirdik, mən belə fikirləşirəm. Təşəkkür edirəm sizə geniş açıqlamaya görə. Çox minnətdaram. Çox sağ olun. Bu döyüşdən, bu qələbəmizdən sonra bəs xalqımızda hansı dəyişiklikləri müşahidə edirsiniz Ramla? Qələbədən sonra xalqın birliyini, özünə güvəni, xalq necə ki dövlətinə, dövlət başçısına güvənirdi. Bu minin bir art. Xalq bir daha gördü ki, həqiqətən görülən işlər, qıraqdan və daxilimizdəki düşmanlarımız qarışıq, qıraqdakı düşmanlarımız da gördü ki, bu xalqı yıxmaq mümkün deyil, bu xalqa güc gəlmək mümkün deyil. Mən ötürən prezidentlə görüşəndə də bir söz dedim, elə oldu ki, biz bir dialogumuz oldu. Mən dedim ki, bizim üçün verdiyin əmir hər zaman hazırıq. Hər zaman hansı əmri versin, istənilən bir dövlətin üstündən keçmək hazırıq. Biz millət olaraq 10 milyon ola bilərik, hansısa dövlətlərin sayından. Amma biz millət olaraq 10 milyonluq. Amma bizim ürəyimiz o qədərdir ki, biz milyardlara dəyirik. Bizim tam körpə uşağımızdan, lap axır yaşlı insanımıza kimi döyüşən bir millətik. Qısa salan bir millətik. Bizi sakitləyirik, səbrlə edirik. Amma dövlətimiz, dövlətçiliyimiz, bizim Ali Başkomandanımız verdiyi qərar Azərbaycan ordusunun, Azərbaycan xalqı üçün bir keçilməz sözü yoxdur ki, biz hər yeri keçə bilərik. Mən inanıram ki, bir tez bir zamanda da prezident demiş, dedi ki, biz inşallah ki, dədə-baba torpaqlarımızda da olacaq. Bir tezliklə də onu da gözləyirik, Allahın izni ilə. Onu da bir toy bayramla biz qeyd edəcəyik. Hər zamanki kimi istəmərək şəhid olsun, istəmirik yaralı olsun. Amma lazım olacaqsa, baxmayaraq ki, biz əlilik, biz hər zaman, hər yerdə demişik, bizim üçün fərqi yoxdur. Son damla qanımıza kimi, hər birimiz o döyüş bölgəsində, qanımızı qoyacaq, həyatımızı qoyacaq. Biz geri çəkilməyəcək. Bu xalq üçün, bu xalqımız üçün bizim canımız qurbandır. Rəmin, beynəlxalq arenada bu anım günü necə öz əks sədasını tapır? İndiki dövrdə də elə. İndiki dövrdə beynəlxalq arenada bizi istəyən hər bir dövlət, hər bir millət, bizi istəyən Azərbaycan dövlət, hər bir millət istəyən üçün bu bir anım mərasimidir. Bu bir, yenə deyirəm, qələbənin başlanıcıdır. O deyilir, sonun başlanıcıdır. Hı hı. Bu həyat budur. Biz istəməyənlər üçün, bəli, bizim dövlət istəməyənlər üçün
o məxfi qara qüvvələr ki var. Bunlar üçün bu bir bayramdır. Onlar düşünmürdü axı ki belə bir hadisə baş verir. Onlar düşünmürdü ki axı biz nöqtəsinə kimi biz bunu məhv edə bilərik. Nəyə görə 44-cü Vətən müharibəsindən sonra biz biraz qınaq obyektinə çevrilmişdik. Nəyə görə deyirlər ki, axıra kimi getmədiniz, nə Xankəndini almadınız, nə Xocalını almadınız. Sadəcə olaraq o prezident kimi bir sözümüz var, can prezidentin. Mən nəyin nə vaxt olacağını bilmirəm. Amma heç kim başa düşmür ki, prezidentin bir qərarı, ayın 10-undakı verdiyi qərar, dur qərarı, Paşinyanın ağ bayraq qaldırması o elə belə deyildi. O məcbur olunmuşdu. Və həmən günü müharibənin dayandırılması Azərbaycanda bəlkə bir 10 minlərlə şəhid olmanın qarşısı alındı. Düz biz axıra kimi gedəcəkdik. Amma elə bir hadisələr baş verəcəkdi ki, bu nə efri sığası bir deyil, nə bir dünya bir sığası deyil. Çünki düşman da tam şəkildə oturmuşdu, dalana dirənmişdi, hər bir vasitəyə əl atırdı. Bizim necə nənə dinc əhalini məhv etdilər. Bunlar həmin bu xislətdə olan bir Bərdədə, Gəncədə, Ağcabədidə, ümumiyyətcə hər bir yerə bunlar başladılar ki, müdaxilə etdilər. Niyə bizi sutura bilmirdilər, ancaq gördülər ki, onlar bilir bizim millətin qüruru, onlar bilir millətimizin qeyrətini ki, biz imkan verməliyik bizim mülkü vətəndaşımıza nəsə olsun. Ona görə keçdir bu taktikaya ki, bizim prezidentimiz dayandırsın, amma onlar başa düşmədi ki, biz dayanmayacaq. Hamı gördü ki, biz dayanmadıq. Həmən gün verilən tapşırıq uyğunda, bəli, bütün mülkü, nəinki mülkü, adi, hər kəs irəli, bir komanda var idi irəli, durmaya, irəli. Və tapşırıq yerinə yetirilməlidir. Və bu tapşırığın ən sonunda nə idi, ondan sonra nələr baş verdi? Bir müddət keçdi, sentyabr hadisələri yenə baş verdi. 85 şəhid. Fərrux yüksəkliyi alındı, müxtəlif yüksəklərimiz alındı, qaytarıldı. Çubovşan üzərindən sərsəng son barı tam şəkildə hər bir yer yavaş-yavaş götürüldü. Növbəti antiterror əməliyyatında bütün bunlar hamısı ta o bütün söz söhbətlərə son qoyuldu və bütün dünyaya göstərdik ki, biz dayanmırıq. Biz əksinə biz antiterror əməliyyatlarına təxliyə edilən bir qrup var. Oradan bizim yaralılarımız, şəhidlərimizin çatdırma məntəqələri var idi ki, bir qrup əlil olaraq, qazi olaraq biz tam onunla məşğul olmuşduq. Bu, yenə deyirəm, bu gündə, bu dəqiqədə, hansı zaman bizim prezidentimiz qərar versə ki, irəli döyüşə hazır olun, biz hər birimiz, hər bir vətəndaş Azərbaycan bir kişisi ona hazırdır. Yəni, bütün dünyada bilməlidir ki, o, bizlə kimin sözü varsa bu meydan. Qısa bir fasiləmiz var, Rahim bəy, Kəram bəy, icazənizlə qısa bir fasiləyə ayrılaq, mövzumuz davam edəcək ikinci hissədə. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışı 27 sentyabr anım gününə əsr olunub. Qısa bir fasilədən sonra yenidən qayıdırıq studiyamıza. Fasiləmiz artıq yekunlaşdı. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışı 27 sentyabr anım gününə həsr olunub. Qeyd edeyim ki, studiyamızın iki qonağı var. Gizir, 3-cü qrup Qarabağ əlili tank komandiri Şirinov Ramin studiyamızın qonağıdır və eyni zamanda Gizir Kənan Quliyev, 3-cü qrup Qarabağ qazisi əlili studiyamızın qonağıdır. Bir daha xoş gördük sizləri. İkinci hissədə özünüzü necə hiss edirsiniz? Hər şey yaxşıdır, hər şey normal. Təşəkkür edirəm. Kənan bəy, ailə ilə əlaqə qura bilirdinizmi? Valideynləriniz nə deyək, belə qohumlarla mümkün olurdu mu telefon əlaqəsi? Üzr istəyirəm, o anda heç ailəni yəni düşünmürdük. Düşünmürdük. Bəli, bir dənə məqsədimiz vardı, o da ilərləmək. Çünki həm telefonla danışmaq üçün elə bir, belə deyim də, yəni mümkünat yoxdur. Çünki artıq ilk günlərdə bilirsiniz də, yəni ancaq irəlləmək, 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 dayanmaq söhbəti olmadığı üçün
həm biz telefonla bir o qədər əlaqə saxlamağa çalışmırdıq, həm də ki, telefon Sivyaz bizim yerimizi bəlli eləyə bilərdi və bizi artıq düşmən Sivyaz nəticəsi ilə bir dənə mənə görə, mənim bölümdə olan dostlarımı, yoldaşlarımı da şəhid edə bilərdi. Ona görə bəlli, telefondan çalışırdıq, istifadə eləməyək maksimum dərəcədə. Yəni, bir o qədər çalışmırdı, xeyr. Biz, demək olar ki, mən yaralanandan 3 gün sonra evdəkilərlə əlaqə saxlamışam. Daha çox günə kimi əlaqə olmayıb. Siz döyüş zamanı əlaqə qura bilirdiniz mi ailənizdə və dəstəyini necə hiss edirdiniz ailənizdə, əlaqə qura bilirsiniz? Mən, nəinki evdəkilər, bizim bütün bu dostlarımız var ki, müxtəlif orqanlarda işləyirlər. Ədliyyə orqanında işləyən var, polisdə işləyən var, müxtəlif orqanı. Bunlar hər kəsin bir məqsədi vardı, yazırdı ki, necəsən və haradasan. Hamıya çox maraqlıdır axı. Verilən sual birinci, haradasınız? Hər bir vətəndaş üçün. Nə qədər irəliləmişsiniz? Nə qədər irəliləm, hansı kəndiniz? Biz orada kəndin adını yazanda, hansı kəndin adını yazanda, adam üçün biz siz nə deməkdir? Biz yazmırıq da elə bir ki, Goranbovun kəndi. Biz artıq yazırıq Qubatlının kəndi. Biz deyə bilirik ki, necə deyilir, Zəngilanın kəndi, Xocavəndinin kəndi. Bu insanlar üçün hiss olunurdu ki, yox, bu dəhşət bir mövzuydu. Mən çox sürətlə, çox sürətlə gedirdi. Bu, o qədər bir sürət, həmi, bir yaxud, yenə deyim, Kənan mənim dediyi kimi, həmi bir ona üsbət edib o cavablandırma olmazdı. O da elə oldu ki, qısa olaraq, mənim bir köhnədən hərbiçi yoldaşımız vardı, Polkan Əhmədov idi. Qayt dedi ki, dedim ki, mən, dedi, çəkirsən, dedim, mən çəkirəm, bir çəkir, onsuz da ola bilər ki, sən olmazsan, son olsa ona baxsınlar, səni xatırlasınlar. Bəzi episodlarımız var ki, onun momenti olaraq çəkirdik ki, bilinsin. Hər kəsin, bütün Allah şəhidlərimizə rəhmət eləsin. Ana, bütün analara Allah can sağlığı diləyirəm. Mənim anamla bir danışığım vardı. Günə bir dəfə mən cavab verməliydim ki, hə, yaxşıyam, narahat olma. Bu ana hissi, valideyn hissini mən daşaltıda o qədər bir ani momentdə hiss etdim ki, bizə göstəriş vermişdi. Hal-hazırda indi general-mayordur Vilayət Quliyev. Onda bir hərbi hissənin komandiri idi ki, o Şuşada oturmuşdu, xüsusi təyinatların qərargah rəisi Zahir Məmmədovlan, general-mayor. Hər ikisi orada göstəriş vermiş, tanklar qalxmalıdır Şuşa sözünün yanına. Çox bir maraqlı bir episod var idi ki, qalxmalı, tank qalxmalıdır Şuşaya, biz elə bilirik ki, düz yol gedəcəkdə, biz axı orada yaşamamışıq, bilmirik. Biz Topxana Sığınaq kəndini keçdik Xocalının, Topxana meşəsindən girdik. Topxana meşəsindən girəndə də bizə artilleriyə topçuları var ki, Vüsal Hətəmov gəlir vardı. Biz sonradan bilmişik ki, Vüsal familiya budur. Biz bunun hamısını familiyalardır. Bu insanların çoxunu müharibədən sonra şəkillərlə bir-birimizi tapmışıq ki, o, biz sən filan yerdə döyüldün, sən bu həmən şəxs sən döyüldün, hə. Orada deyir ki, baxdım sizə müharibədən sonra deyir ki, mən ki, siz nə qədər qayıtdınız geri, deyirəm ki, Allaha qurbanımdan bilmirəm, nə olur, nətə deyir. Siz keçəndə biz elə sizə ancaq əl eləyirdik ki, bunlar hara gibi, bunlar meşəyə girirlər tankına. Biz meşə tankına, topxanaya girdik, düşdük, gecəni gözlədik. Daşaltıya düşəndə, daşaltının relifində artıq bütün Azərbaycan, yox, bütün dünya bilir ki, daşaltıda bizim soydaşlarımızı neçə bir mühasirəyə salıb, o vaxt birinci Qarabağda necə məhv etmişdilər, amansız aslında. O topxana hemen meşəydi ki, orada bizim qarda, çovuğunda analarımızı, bacılarımızı o qarda ağaçların arasında başlarına nələr gətirmişdilər. Oranı getmək bir qürurdu, oranı getmək bir şərəfdir. O daşaltıya düşəndə artıq gecə saatlarda üçdü. Fariz Qafarovdu, Poladovdu, Əliyev sahibdi, Samirdi, hamı yüzünə baxırıq. Qalxa bilmirik, dəcə iki tank qalxdı, iki tank qalıb. Uşaqlar aralandı ki, biz gözləyək, görək, biz də Farizlə deyilmişik Qafarovla. Bir baxdım ki, telefonumuz zəng gəlir. Mən də heç bir zaman, heç kəs gecə zəng eləmir. Həm də işığına görə, həm axı gecə tam şəkildə səs bilindiyi üçün baxdım, belə baxanda gördüm ki, anam. Anam zəng eləyir mənə. Orada kim bilsin nə dərdi, o an var ya, həmən saniyəni insan necə keçirdir, nə olmağını, bunu bir Allah bilir, bir sən bilirsin. Üzüm belə bir, həmən kədər boğuldum ki, yəqin ki, sonda Allah bunu rəva bildir. Çünki mənim anam gecə mənə zəng eləmir, gündə bir dəfə səsimi işləyir, bəsdir. Çünki anadır, bizim yaşımızın dəyərinə fərq etməz. Ana, anadır, yaşına fərq etmir. Yəni ki, heç bir zaman bilinən bir şey deyildi ki, biz həm də özləri bilirdilər ki, yəqin ki, biz hər kəs qıraqdan izləyirdi ki, heç kim telefona zəng eləməsin, heç kim düşman yeri təyin edə bilər hansısa bir Sivyaz vasitəsində. Yəqin Allah da bunu da mənə verdi ki, ana son səfər səsimi eşitmək üçün
həm kədər, həm qorxmuşam. Üz görürəm ki, istəyirəm ki, özümdən asılı olmaq insanın gözündən yaş gələr ki, hə bu mənim sonumdur, yəni götürüm. Götürən kimi gördüm, anam kövrəsəyin səslən, bir ağır səslən ki, mən yerimə girə bilmirəm, mənim bədənimə tikan batır, sən haradasan? Allah heç kim həmin anı yaşatmaz. Sadəcə onu deyirəm. Çox yaxşı bir şey deyil. İndi biraz başqa cürə qəbul edir, amma onda başqa cürə idi ki, bütün bunu döyüşdə olan hər kəs bilir. O ananın zəngi başqa olur. Mən zaman dedim ki, ana, narahat olma. Dedi, yox, narahat olma, yox, səndən ağlatma. Haradasan sən, harada düşmüsən, nə olur, mən yerimə girə bilmirəm. Özüm boğuluram, düzə bilmirəm. Dedim, ana, ola bilər ki, mən olmayım. Bundan sonra mən olmasam da Azərbaycan əsgərinə dua edəm. O anam dedi ki, mən onsuz da sonra gedəndən, mən sizə dua edirəm. Ondan başqa, başqa nə ola bilər ki, ondan ağır, həm ağır, həm sevindirici, həm başqa yenə deyirəm. Allah heç kim onu göstərməsin, başqa nə deyə bilərəm ki? İcazanızla, bu anda mən də bir xatirəm bölüşmək istəyirəm sizlə. Bu biraz gülməlidir. Biz artıq döyüşün üçüncü günüdür, döyüşün ortasındaydıq. Artıq çox irəliləmişdik biz. Mən idim, bölük komandirim idi. Bölüyümüzün zampaliti idi. Manga komandirim, Baxşov Zülfü idi. Bir də əsgərimiz var idi. Bir də əsgərimiz vardı o. Artıq beşimiz çox irəliləmişdik. Yəni, belə deyək də, sağımız, solumuz, qarşımız düşmənlə əhatələnmişdi. Bəli. Çox balaca bir uçuq ev deyək də, bünövrəsi var idi. Biz onun arxasında gizlənmiş. Çünki gördük ki, artıq ücret düşmən bizi vurur. Biz onun arxasına, belə deyim də, mövqe aldıq. Mövqe aldıq və orada biz, siz, yəni, bir anda gülə gülə hamımız başladıq gülməyə. Böyük komandir qatçı, nə gülürsünüz, qorxursunuz? Dedik, yox, qorxanda, yəni, adam gülmür də. Dedik, bəs nə gülürsünüz? Dedi ki, bəs bizim artıq ücə fikirləşdirdik ki, bəlkə də bizim axırımızdır, hə? Yəni, həqiqətən. Çünki güllələr artıq bizim başımızın üstündən çürdü demək olar ki, çox alçaq məsafədən, daha ki, bizim veşmişovumuza da dəyirdi. O momentdə bizim, yenə deyiləm, tam komandirim var, Fuad. Əhmədov Fuad, yəni canavardır, həqiqətən Fuad canavardır, canavar tam komandiridir. Zabitdir, leytinatdır. Üçüncü qrup Qarabağ qazisidir. Fuad özünü çatdırdı. Fuad özünü çatdırdı və düşməni başladı ateş açmağa. Və o düşməni arxadan açdığı ateş nəticəsində biz oradan belə deyim, təxliyə elədiyi özümüzü arxaya mövqeyləndik. Fuad özü, Fuadın bir dənə də mən episodunu danışmaq istəyirəm. Düşmən tankı çarxıb girmişdi bizim içimizə. Yəni, biz artıq düşmən tankı çarxıb girmişdi bizim içimizə. Gördü ki, bizim içimizdədir. Dönüb qayıtmaq istəyəndə kim hər tərəfdən atıldı tanka. Amma orada ən yüksək nəticəni Fuad əldə elədi. Fuad qran tabuliyyatı götürdü əlinə və bir mərmi atmaq nəticəsində tankı sıradan çıxartdı və düşməni məhv elədi orada. Yəni, belə epizodlarımız da çox olubdu. Orada həm kədərlərsiz də olubdu, gülləsi kadrlarımızda olubdu. Belə insan xatırladıqsa, yəni istəyir ki, bəlkə də deyir, çəşəmən günlərə qaynaydım. Yəni, belə bir şeylər alır. Təşəkkür edirəm, bölüşdüyünüz üçün bizimlə. Ramı mənim, şəhidlərimizin anılması ilə bağlı, onların yaxınlarına bir təsəlli olunması üçün hansı tədbirlər, hansı işlər görülür? Mən döyüşdən qayıdandan sonra, normal vəziyyətə düşəndən sonra hal-hazırda Şəhid və Qazi Ailələrin Hüquqların Müdafiəsi Təşkilatında sədr müavinəyəm. Bugün kimi bizim qurumumuzun ondan ibarətdir ki, bugün hər bir kəs orada qazidir. Sədr özü birinci və ikinci vətən müharibəsi qazisi Tahir Məhmədov. O qədər sıx bir ailə yaratmışıq ki, orada ailə tam demə yaratmışıq ki. Və ikinci bir təşkilat dayaq təşkilatıdır ki, orada Qalib Əliyevdir, Məcid müəllimdir. Orada da eyni ancaq kimlərdən ibarətdir? Qazi və şəhid ailələrindən. Qazi və şəhid ailələri deyilsə, o qədər qazilər, döyüşçülər şəhid ailələrini bir yerdə sıxdı. Elə bil ki, mən hər zaman deyirəm, bütün tədbirlərimizdə də şəhidim, şəhidlərin qanı, şəhidlərin özü bizi hamımızı birimizə qardaş bacı edib, doğmalaşdırıb. Bütün Azərbaycanı bir-birindən qohum etdi, yaxın etdi. Çünki elə bir oba yoxdur ki, oradan elə bir kənd yoxdur, elə bir məhəl yoxdur, oradan şəhid olmasın. Elə bir yer yoxdur ki, oradan döyüşçü qazi olmasın.
Bu da ondan ibarətdir ki, ancaq hər kəs bir-birinə o qədər sıx birləşibdir, o qədər yaxın olub ki. Bu da bir daha deyirəm, biz get-gedə daha da sıxlaşdıqca bizim içərimizdə olan düşman öz-özünə içimizdən o bir məhv olmuş bir vəziyyətdə çıxırlar. Yəni bizim hər zaman həyatımız onlara bağlıdır. Çünki şəhidi görən, şəhidlə yaşayan, şəhidləri anmaq nəinki bu gün üçün deyil, 1-24 saat 12 ay üçündür. Döyüş zamanı silah yoldaşlarınızla münasibət necə idi? Və indi də davam eləyir, bayaq qeyd etdiniz, davam eləyir. Sadəcə döyüş zamanında yanınızda olan insanlarla yenə davam eləyir münasibətləriniz? Bizim ömrümüzün sonuna kimi, sizə bir episod deyim ki, bu yaxınlarda mənim atam birinci Qarabağ döyüşçüsüdür. Xəstəxanada yatırmışıq. Atam üçün, dedim ki, 9-cu mərtəbədə atam yatır, 6-cı mərtəbədə bir döyüş yoldaşmadır. Atam üçün deyir ki, bəs mənə bu nələrsə lazımdır, bunları lazımdır. Deyirəm ki, burada qanun nədir, odur, olmaz. Və düşürəm 6-cı mərtəbəyə, 6-cı mərtəbədə xahiş edirəm ki, buna ev yeməyə gətirək, buna bu şeyi gətirək. Mənə sual verirlər ki, bu nədəndir də bu? Deyirəm ki, o mənim döyüş yoldaşımdır. Yəni, döyüş yoldaşı bu deməkdir. Bugün hər birinlə də bizim əlaqəmiz var. Şəhid, yanımızda şəhid olanların yox, ümumi bütün şəhid ailələrin yanındayıq. Mənim döyüş yoldaşlarım var ki, mən unuda bilərəm ki, ən sonuncu mən yaralanmamışdan bir gün qabaq mənim qucağımda şəhid olub. Sırafilov idadi, müəllim deyirdilər. Mən Sırafilov idadi adını, mən sonradan Facebook vasitəsilə tapıblar, deyiblər, onun ailəsi mən tapmışam. Yəni bunlar, orada bizdə isimlikdə bir dənə familiya var idi, orada gördüm müəllim deyirlər. Orada həmən zamanda bizim Xüsusilə İnatların Axçıvan komandiri vardı, Rəşad Aslanov. Bu, bir Şuşi sözünün yanında biz yıxılmışdıq, o bir yerdə idi, iki tank, Üzüxan kəndinə baxanda. Polkovnik Elvar mənim vardı. Biz nətərdik, orada nə polkovnik, nə general, nə əskər. Belə bir şey, deyirəm, orada qardaşlıq var idi, orada birlik var idi, orada o qədər bir-birinə doğmaydı ki. Da düşünmürdün ki, oradakı yaralının adını bilirəm ya bilmirəm. Dərhal ona müdaxilə etməlisən, dərhal onun yanında olmalısan. Əgər mən gördümsə, siz nəyəsə ehtiyac varsa, mən durmamalıydım. Su lazımsa verməlisən, tapmalısan, verməlisən. Şükür ki, Allah ki, ordumuzda hər bir şeyin təmin oldu. Sağ olsun. Bir də ermənilər heç vaxt heç kim sağ ol demir, mən hər zaman sağ ol deyirəm, niyə sağ ol deyirəm? Onlar elə bir şeylər qoyub gedirlər ki, rahat edir, bizə heç istifadə olmaq bilirdi. Arxadan gəlməyə nəsə istifadə olmağa ehtiyac olmurdu. Biz onlardan qidalanırdıq da, su da içirdik, çünki onlar qorxub qaçırdılar. Bizə sonradan deyirlər, bəs qorxmurdu, zəhər zad qatı. Dedim, onların ona zamanı varmı ki, o qoyub qaçırdı, silahını qoyub qaçan, düşman, hər bir şeyini qoyub qaçan ona düşünə bilməz. Bizim üçün onu hazır idi. Onlar illər idi ki, bizim üçün hər şey hazır idi ki, Azərbaycan kişiləri gəlib orada kompot da içəcək, həmin turşuları da yiyəcəkdi, onların hazırladı, bankaları da yiyəcəkdi. Onu Azərbaycan kişisi üçün hazırlamışdı. O özdən əsl ehtiyac olan vaxtda. O da ani momentdə ki, bir döyüşçü üçün nə lazımdır? Döyüşçü istəyirsən ki, mənə yemək bişir, arxadan gətir. Həmin epizodlardan birini sizə danışım. Demək, biz Şuşi sözünün yanındayıq, Daşaltıcı yolu bağlıdır, Laçından gələn yol bağlıdır. Bizim komandirlərimiz var, polkovnik Ervin Həsənov, bir hərbi sən komandir. Bu xəbər göndərdi ki, bəs sizə produkt göndərmişəm. Kimdən göndərmişsiniz produktu? Bə dedi ki, Orxan müəllim bizim qərargah rəisidir, MTO Elçin bir də Zampalit Rasim müəllim. Bir sürücümüz var, döyüşkən bir sürücümüz var, gündüz. O da Azərbaycandır, oğlan. Bizdən gəlirlər ki, biz gətiririk, onda oxu, biz siz nətərdik. Yenə deyəm, tanımaya, o qədər güclü qardaşlıq var, o qədər güclü bir sevgi vardır ki, bir-birimizə. Bugün o da davam edir. Həmən bunların mənə zəngi edir ki, biz gətiririk, sənin belə baxdım Daşaltının yoluna, baxdım ki, onsuz da biz burada tap bir şey yeyirik də. Baxdım Daşaltının yoluna ki, Daşaltı yolunu vururlar. Mən ətər qıyım bunlara ki, gətir. Bir başladım bunlara telefonda yalvarmağa ki, topxanadan çıxmayın, keçməyin Daşaltıya. Niyə? Dedim, o yolu vururlar. Mənim gözümün qabağında, mən sizə nətər bir, necə deyirlər, siz istəyir gəlirsiniz, ehtiyatdır da, yəni göndərirlər ki, amma bizə o ehtiyac deyil, biz nəyin gücünə olasın, hər şeyimiz də var, hər şey yaxşı olur, gəlməyin. Çünki ondan öncə gələn hərbisən bir texnikası vuruldu, artıq o bizi nətərdir, axı biz bizim qardaşıq düşman deyirik. Düşman da oturub, oradan keçəni vurur. Dedim, yox, gəlin, istəmirəm. Heç nə istəmirik biz, bizim hər şeyimiz var. Buydu, bax qardaşlıq, buydu. Döyüşdən sonra, Rami müəllim, bəs adaptasiya olunmaq
hansı çətinliklərlə üzləşdiniz bu dövrdə və daha çox nə dəstək oldu sizə ki, adaptasiya olasınız? Döyüşdən sonra bir gözə söz desək, xalq, bu millət, tanımadığımız bir millət, tanımadığımız adamlar. Buradan bütün Azərbaycan həkimlərinə, ən xırda işçisi məsələsindən, deyilək də, tibb bacısından, ən bir o təmizləyicisinə kimi hər kəsin qarşısına baş əyirəm. Bizim Azərbaycan şəhidinin az olmanın səbəbkarı Azərbaycan həkimlərdir. Bizim bəzi qazilərimizin əzalarının üzərində qalmasında səbəbkarı bəzilərinin həkimlərimizdir. Bizi bu gün bu vəziyyətdə salıb, bu vəziyyətdə yaşadan da hamısı həkimlərimizdir. Biz birinci onlara sağ ol deməliyik. Hər bir xəstəxananın adını bir-bir çəkər bilərəm ki, bu xəstəxanalar bax, bizim üçün nəinki olaraq bütün hamısı açıb üzünü, bax belə ki, gəlin, gedirik bütün xəstəxanalara sağ olsun, təbibin rəhbəri, Vüqar müəllimə, səhiyyə nazirimizə yüksək səviyyədə təşəkkür edirik ki, bizə elə bir şəraitlər yaradıblar. Gedirsən, içəri daxil olduğunda biz hansısa bir xəstəxana, hansısa bir tibb mərkəzinə, orada birbaşa bizə şəhid və qazilərə, şəhid ailələrin qazilərə növbədən kənar. Bu söz hardan götürülür, bilirsiniz də? Bu söz, yenə gəldik, bax, Azərbaycanın liderini, Azərbaycan Respublikasının prezidenti. Necə ki, cənab prezident diliz orada elan etdi ki, hər bir özəl və dövlət məsələndə birinci növbədən kənar kimlərə xidmət olunmalıdır? Bu diqqəti görən insanlar necə olmalı, necə nətər ola bilər? Bəli, bugünkü gündə biz yenə döyüşə hazırıq. Çünki bizim arxamız, dayağımız dövlət və xalqdır. Ən əsas var. Bəli, müxtəlif nöqsanlarımız da var, müxtəlif çatışmamazlıqlarımız da var, problemlər də var. Bunların həll üçün bir zaman lazımdır. Necə ki, zamanla yığıldıq, məhv etdik düşmanı, biz yenə bu zamanla biz bütün bu problemlərin hamısının üstündən gələcəyik. İnşallah. Sonda istəyərdim Kənan bəy, siz gənclərə, sizin 34 yaşınız var, bu yaxınlarda tamam olub 34 yaşınız, təbrik edirəm sizə gec olsa. Xeyirli, uğurlu illər gələcəkdə gözləyir inşallah ki sizi. Gənclərə siz nə tövsiyə eləyərsiniz bir gənc olaraq və verilişimizi bununla yekunlaşdıraq? Gənclərə tövsiyəm odur ki, ən birinci vətənin, millətin, xalqın sevsin və daimi şəhidlərin ansınlar, yadda saxlasınlar. Heç olmasa həftədə bir dəfə də olsa, yəni şəhidlər xiyabana girib onları ziyarət eləsinlər. Çünki bizim boş-boş damla oynamağa, nə bilim, haradasa gedib hesabət sürməyə, hansısa bir stadionda gedib futbol oynamağa vaxtımız varsa, həftədə bir dəfə bir saatimizi ayırıb vətən uğrunda, bizim büyükü gündə bu torpağın üstündə dayanmağımız üçün canından, qanından keçən qardaşlarımızı ziyarət etməyə mütləq bir saat vaxt ayırə bilərik. Təşəkkür edirəm Kamal bəy. Çox sağ olun, Rəhmə. Allah razı olsun, biz Qazilər Birliyi olaraq, Şəhid Ailələr Qazilər Birliyi olaraq sizlərə təşəkkür edirik ki, Kanal 14 olaraq illərdir biz sizdən dostluq edirik, illərdir bizim üçün bura doğmadı hər bir əməkdaşınıza, kamera arxasında olanlara, bütün buradakı heyətə dərin təşəkkürümüzü bildiririk. Biz çünki əsil vətənpərvər, əsil vətənin xalqına sevən insanlar bu belə olur. O demək deyil ki, vətəni sevmək üçün forma giymək lazım deyil. Vətəni sevmək üçün, bayrağını sevmək üçün, xalqına sadiq olmaq üçün hər kəs öz işində vicdanlı olmalıdır. Sizə təşəkkür edirəm. Sağ olun. Qeyd edeyim ki, 14 TV-nin efirində söz səndə verilişini izlədiniz. Verilişimizin bu dəfəki buraxılışı 27 sentyabr anım gününə əsr olunmuşdu. Sağ olun, gələn görüşlərə dək.